Selam ve tamaşaçılar. Bugün Dodo TV Masallı rayonunun Rüdekaran kəndindədir. Rüdekaran kəndində biz xanım Nisə Xudaguliyevin qonağıyıq. Ha, Xudaguliyev xanım Nisə Cangir qızı. Çox gözəl. Necəsiz xanım? Mən xanım Nisə. Yox, necəsiniz? Mən bir dünya baxırsan ki, mən dünyanın xoşbəxtiyəm. Öz vətəndəyəm. Amin. Ha, öz vətəndəyəm. Qaldı ki, uşaqlarım gələ bilmir. Bacım var orada, uşaqlarım var orada. Bir dəqiqə. Əziz tamaşaçılar, bir neçə həftə bundan öncə şəhər avtobuslarının birində mindiyi zaman xanım Nisə xanımdan tanış olmuşam. Özüm də asan xidmətdən Rəsamalı rayonu ərazisində idi. Elə oldu ki, bilet olmadığından avtobus şoförünün təkidi ilə bileti verilməli idi. Mən bu xanıma kömək etdim. Yəni, onun danışığından bildim ki, bu xanım tanışdı və yaxınlaşdım, pulunu verdikdən sonra biletini və xanım Nisə xanımdan biraz da yaxın tanış oldum ki, niyə bu səbəbdən Bakıda avtobusdadır bu xanım? Niyə bu köməksiz haldadır? Xanımın 70 yaşı artıq tamamdır və uzun müddət ərə gedib Türkmenistan şəhərinin hansı şəhərində? Murğab şəhəri, Murğab ətrafı, Marı şəhəri, Murğab şəhəri. Marı şəhəri, Murğab ətrafı şəhərində. Dayaxan birləşikdə. Yəni, uzun müddətdə 4 ilə yaxındır ki, Azərbaycana gəlib pandemiyadan qabaq, geri qayıda bilmir. Orada bir oğlu, bir nəvəsi, gəlini qalıb. 2 dənə gəlib, uşağım var. 2 nə var? 2 nəvəsi, gəlini, oğlu qalıb orada. Bacım da var. Bir bacısı da bir qızı ilə oradadır, ailəsi rəhmətə gedib. 4 ildən artıqdır ki, bu adam öz uşaqlarına qovuşa bilmir. Hal-hazırda Masallı rayonunun Rüdəqəran kəndində ata mülkündə oturub. Bu evdə, bir otaqlı evdə, Rusiyada yaşayan qardaşı onun üçün bunları təşkil edib. Şərait yox dərəcəsindədir, su demək olar ki, yoxdur. Problemlər çoxdur, yəni tək qadındır, 70 yaşında tək qalır. İndi siz öz problemlərinizi deyin, Xamsa qan. Mənim problem budur ki, əgər mən uşaqlarımı bura gətirə bilsəm, gedərəm şəhərdə bura yaşayarım uşaqlarım bilə. Bəli. Uşaqlar mənə baxarlar. Əgər də gəlməsələrim, onlar gələ bilməsə, mən də imkan edəm, imkan dərəyəsində, mən ona-buna yalvarmaq istəyirəm ki, mən gedim uşaqlarım yanına. İndi danışırdım, ağlayırdım. Dedim ki, kəşkə mənə orada uşaqlarım yanında olsaydım. Burada mənə baxan da yox indi. Hər kəs öz gününü, özü görür indi. İndi vəziyyət çətindir. Allaha şükür, mən onları heç kimə zar deyiləm. Allah şükür, biz üçün bən ördək saxtatı, yox saxtatı, saxlayıram, pensiyamı alıram. Siz buradan pensiya alırsınız Azərbaycanda, yoxsa ki orada müavinət alırsınız köməkliyi üçün? Mən buradan mənə pensiya vermirlər. Mənə sal verirlər. Kömək üçün sosial verirlər, bilirəm. Sosialist pensiya verirlər 130 manata. Mən darman pulumu da yetmir. Yalvarıram, yazıram, o ayda bu ayda aptiklərdə mənə kuma gelirlər, verirlər. Pulumu alaram, gedirəm, yenə verirəm. Qaldı ki, bacı sənə qurban, bu vəziyyəti, mən bu vəziyyəti istəmirdim. Yenə mənə ki, belə vəziyyət istəyir. Siz burada qalmaq istəyirsiniz, Türkmenistana getmək. Sizin özünüz nə istəyirsiniz? Mən özüm istəyirəm. Kəşkə burada olsaydım, uşaqlarım da burada olsaydım. Niyə, Türkmenistanda vəziyyət yaxşı deyil? Deməli, yaxşıdır. Kim oxuyub, yaxşıdır. Kim pəhələdir, bir dənə yumurtqa 10 manatdır. 4-1 kilo et 300 manatdır, 350 manatdır. Amma deyirlər ki, orada qaz, su, işıq, havayıdır. Yox, sənə qurban olun, vəziyyət çox çətindir. Çox çətindir. Orada burada məğazinlərdə zat var, məsəl ki, buğda var, arpa var, toyuq saxlayırsan, orada yoxdur. Orada ancaq yaşa bir dənə çörək 10 manatdır. Bir dənə çörək 10 manatdır. Balam gedir uzun gün yaşayır, bir dənə çörək alır, gəlir balalarına verir. Deməli, orada sizin balalarınız demək olar ki, vəziyyəti yaxşı deyil. Yaxşı, yaxşı deyil. Burada biz söhbəti uzatmayacaq, həm də biz də yol gəlmişiz. Bilirsiniz ki, Dodo gəlsinin gəlir və ayda bir dəfə zona üzrə. Mən də qəzetimizdə özümüz paylayırıq, oxuculara çatdırıb gedirik. Xamsa xanıma da avtobusda ancaq belə edə bildim ki, qəzeti ona verdim ki, məni axtarsın və nömrəsini götürdüm. Və bugün mən Rüdəqəran kəndindəyim, xanım Nisə xanım. Necə sizə söz vermişdim? Bizim redaksiya sizə nə köməkdir? Mən bu çəkişi çəkib efirdə qoyacam. Yəni, öz şəxsi YouTube kanalımda və adiyyəti yerlərə çatdıracam. Əziz bizim masallı deputatları, sizdən çox xahiş edirəm, adiyyəti qurumlar. Miqrasiyaya da zəng eləmişəm, Türkmenistan səfirliyinə də zəng eləmişəm, sizin nömrənizi vermişəm, sizin pasportınızın Azərbaycana daxil olduğunuzdan çıxış
qəbul olunduğunuz 3 gün müddətində siz miqrasiyada sizə mühür dəyməli idi sizin pasportu. O müddət ərzində siz etmədiyinizdən sizin cəriməniz var 400 manata yaxın. O ki, sizin də buna pulunuz yoxdur ki, bunu düzəldib siz öz yolunuza davam edəsin. Bir böyük bəlamız da var, pandemiya bəlası ki, mən bu sizlərə xəbəri getirirəm ki, pandemiyaya görə hər iki tərəfdən yollar bağlı. Türkmenistan öz vətəndaşları, əgər Türkiyədə kimsə qalıbsa, Azərbaycanda qəbul etmir anam. Yəni bunu bilməniz Allah duadan başqa bizim çarəmiz qalmır. Amma yenə də adət üzrə qurumlara, Masallı rayon pasportu oludumu, bələdiyyəsidirmi, icra hakimiyyətidirmi, bu işlərlə kim məşğul olursa, bu qoca ananı, yəni bir-birimizə dəyər verək ki, dəyərli olaraq. Yəni hər halda bir həyətdədirlər, Rüdəkaran kəndinin aqsaqqalları var, qohum əqrəbələri var. Bir-birinizə bir müddət dayaq durun ki, bu pandemiyanı aşılayaq. 70 yaşında arvad, ana, bala bir-birlərinə qovuşun. Gözünün ağı, aman zaman bir oğlu var, iki nəvəsi var, qalıb Türkmenistanda. Bəli, o bura gəlsə, onlar Bakıda bir yer tutub işləyərlər, hamısı gəlini də, oğlu da bir-birlərinə baxa bilərlər. Mənim əlimdən gələn, bizim redaksiyanın əlindən gələn budur ki, biz sizi çəkib ictimaiyyətləşdirək ki, bəlkə sizə kimsə kömək edə bildi. Amma indi fakt olaraq siz buradan çıxa bilmirsiniz. Çıxsınız da sizi Türkmenistana nə təyyarə ilə, nə gəmi ilə, nə maşından göndərə bilmirik xanım Nisa xanım. Amma yenə də bilmədiklərim ola bilər. Yenə də üzümü tuturam və sizdən kömək diləyirik ki, bu xanım, bax bu dəqiqə, bu gördüyünüz otağı göstərmək istəmirəm. 70 yaşında qadın öz götür qoyunu ancaq edə bilir. Mən ona demədən bugün gəlib buranı tapmışam. Xahiş edirəm, bu xanıma gəlin kömək olar. Sizə də, yenə də deyirəm, kömək Allahdan gəlsin, xanım Nisa xanım. Çox sağ ol. Allah sizə şəfa versin. Çox sağ ol, Allah can sağlığınıza versin. Allah hep bütün müsəlman ümmətlərə kömək eləsin, mən də onun içində. Allah onlara razı olsun. Kim kömək etsə də sağ olsun, kömək etməsə də sağ olsun. Allah bizim prezidentimizdən Allah razı olsun, Allah şəhidləri rəhmət eləsin. Mən də heç indi mənim vəziyyətim yaxşı deyil. Bir ayağım işləmir. Bir ayağım heç işləmir. Mən bu həyatı elə eləyərdim, ayna kimi. Yalnız bir şey satardım, qoyardım. İndi özümə baxa bilmirəm. İndi özümə baxa bilmirəm. Xoşa çıma təmçəkum. Çımazımdan ki, az toluşu zıvına da verişim var dedim. Amma səbər batır ki, bu təmi ki, adət orqanın deyə baka. Ancaq toluş bəyandı dayaq babamın. Yandı qadı bızlan onun ki, moliyyətin babamın. Ki bu deyədə məni məstə babanın bəy epir. Yəni, yandı dəsbəqatından ki, dedə baba baxdı ki, ron obun, peşi binəmin çiç bakamın, da şosot komati itərən bir deyə bakaşımın, xanım isə xanımı ki, banımın. Əziz həmvətənlər, sizlərdən kim bu video baxarsa, mən Azərbaycan dilində də danışdım, kömək əlinizi əsirgəməyin, xoşça qalın. Allah amandır. Bugün 2021-ci il dekabr ayının 4-ü Masallı rayonu Rüdəkaran kəndindəyik. Xoşluqla qalın, sağ olun.